Goranboy rayonunun Xan Gərvənd kəndində qeydə alınmış yol nəqliyyat hadisəsi zamanı xəsarət alanların şəxsiyyəti məlum olub. Oxu24.com-un məlumatına görə, qəza zamanı xəsarət alanlar hadisə yerində dünyasını dəyişən 35 yaşlı Pərvin Abbasovun həyat yoldaşı. Habelə övladları 2017-ci il təvəllüdlü Abbası Abbas Pərvin oğlu, 2015-ci il təvəllüdlü Kəmali Abbasova, 2013-cü il təvəllüdlü Seval Abbasovadır. Yaralılar Gəncə şəhərində yerləşən xəstəxanaların birinə yerləşdiriliblər. Onların vəziyyətləri kafi və orta ağır qiymətləndirilir. Qeyd edək ki, kənddə 3 avtomobilin iştirakı ilə yol nəqliyyat hadisəsi olub. Toqquşmadan sonra Abbasov və ailəsinin olduğu avtomobil idarə etmədən çıxaraq yol kənarındakı ağaca çırpılıb. Cəbrayıl rayon polis şöbəsinin əməkdaşı polis serjantı Toğrul Mədətli xidmətdən kənar vaxtı elektrik cərəyanı vurması nəticəsində vəfat edib. Yeni Avaz.com xəbər verir ki, bunu Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin KİF və İctimaiyyətlə Əlaqələr şöbəsinin rəisi polis mayoru Elşad Haciyev deyib. Onun sözlərinə görə elektrik cərəyanı vurması nəticəsində baş verən ölüm faktı ilə əlaqədar araşdırmalar aparılır. Mərhumun yaxınlarına dərin hüznə başsağlığı veririk. Allah rəhmət eləsin.